Rusiyanın Ural və digər qonşu bölgələrinin sakinləri gecə səmada 60 rabitə pekindən ibarət qatarın valehedici görüntüsünü seyr edib. Dünyanı daha ucuz və sürətli internetlə təchiz etmək məqsədi daşıyan pek qrupu mayın 24-də Elon Musk'ın SpaceX şirkəti tərəfindən orbitə buraxılıb. Orbitdə peklər zəncirvari şəkildə mövqe tutub. Rusiyanın bir çox bölgələrinin sakinləri onları gecə səmasında teleskop və ya digər yaxınlaşdırıcı cihazlar olmadan belə görə bilib.